Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Her birinize minnettarım bizi izlediğiniz için. Bu ilde emek hakkı islahatları orta aylık emek hakkı göstericisinde önemli artıma imkan yaradacak ki, bu da gelen ilin evvelinde pensiyaların növbəti dəfə daha yüksek faizle indeksleştirilerek artırılmasına imkan verecek. Oxu24.com haber verir ki, pensiyacıların sosyal müdafiyesinde yeni istiqamet ve onlara əlavə destek olarak 2022-ci ilin evvelinden pensiyacılara maddi yardımlar verilmesi təmin olunub. Ümumi əsaslara pensiya təyin olunmuş şəxslərə 2022-ci il üzrə rüblər üzrə bölünüb verilməklə 200 manat, pensiyacı hərbiçilərə, xüsusi rütbəli şəxslərə və başqalarına isə 2022-ci ilin əvvəlindən pensiyalarının 10% qədər aylık maddi yardım ödənilib. Bu ilin əvvəlindən həmin maddi yardımlar onların pensiyaları tərkibinə daxil edilməklə pensiyaları artırılıb. Bu artım edildikdən sonra Prezident İlham Əliyevin sərəncamı ilə 2023-cü il 1 yanvar tarixinə dək təyin edilmiş pensiyalar Dövlət Statistika Komitəsinin təqdim etdiyi məlumata əsasən 2022-ci il üzrə orta aylık nominal əmək haqqının illik artım tempinə uyğun olaraq 14,7% indeksləşdirilməklə bu il yanvarın birindən artırılıb və yanvar ayının artımının fevral ayının pensiyası ilə birgə verilməsi nəzərdə tutulub. Göründüyü kimi, həm pensiyaların sığorta hissəsinin, həm qulluq stajına görə pensiyasına əlavələr təyin edilmiş pensiyacılara münasibətdə həmin əlavələrlə birlikdə müəyyən edilmiş məbləğin həm də 2023-cü il yanvarın birindən əmək pensiyalarının tərkibinə daxil edilən maddi yardımların indeksləşdirmə əsasında artımı təmin olunub.